14 noyabr 2020-ci il. Artıq bütün işğalı aldığımız topraqlarımızda bayramımız dalğalanır. Bu qələbədə əsgərlərimiz, zabitlərimiz, həmçinin bütün Azərbaycan xalqının ruhu böyük oldu. Onların bizə etdiyi dualar, onların bizə göstərdiyi qayğılar bizim üçün böyük oldu. Mən deyə bilərəm ki, artıq bütün şəhid anaları, şəhid ataları rahat ola bilər ki, oğulların qisası alınıbdır. Mən buradan Gəncə kəndinə salam göndərirəm və deyə bilərəm ki, kəndimizin şəhidləri, şəhid Qafil Sadıqov və Ceyhunun qisası da alınıbdır. Qarabağ Azərbaycandır.